gənc xanəndə Hüseyn Məlikov təqdim edəcək. Ağladım mən hizri yar ilə gözüm dincəlmədim Sanki daşdandır onun qəlbim O heç kövrəlmədi Saf, təmiz bir eşq ilə sevdim Heç bir zaman köhnəlmədi Yay, dadı bir dayam rütbəsim Leki məndən pis yıxıldı Heç bir zaman yüksəlmədi Sayılam Sayılam
Tüm ömre yoktur etibar. Kurrelenme, boş nefestim. Kehti birden gelmedi. Ay, dağdım. Dağlarda duman gözen, kaşların keman gözen. Dağlarda duman gözen, kaşların keman gözen. Sözüne hiçbir söz olmaz, gözlerim yavar gözler. Sözüne hiçbir söz olmaz, gözlerim yavar gözler. Arıdı halimi başta, kesme olmaz bu gözyaşlar. Arıdı halimi başta, kesme olmaz bu gözyaşlar. Senime yaman seni, yürekten canla. Senime yaman sevdim, yürekten canım sevdim. Mənə gəlində bəqayar, aşıqa yetimə zəqayar. Mənə gəlində bəqayar, aşıqa yetimə zəqayar. Arf falan nakam getmez
bu dünyadan, bu dünyadan, yadan. Sizlerim, size çok sağ olun dedi ki bu gecede bizimle bir yerde oldunuz. Hamımıza can sağlığı, güzel günler arzu ederim. Çok sağ olun. Bununla da görkemli aktör, xanende, Gəzəlxan şair, Məmməd Əli Salihin xatirəsinə həsr olunmuş gecəmiz sona çatdı. Sağ olun, salamat qalın.